Öyle şey yoktur. Orada değil ki. İcaza verir. Sen ben de sözümden sonra veririm. Ben de kahirlerime tekrarlarıma koymaram. Ben de her müddette sağlığa cevap veririm. Terbiyen olsun. Sağlığa cevap veririm. Sen yalan alışsan. Sağlığa cevap veririm. Mesela bak. Aydınlık getiririm. Ben müddetinde işlerdiğim bir şey. Bunlar öyle bir şey. Altyazı bir şey yoktur. Yalan alışsan. Ben de hemen iltizam verdiği, KBB'den yalvardığı el yazısıyla o necə ona ikan verib partiyada saxlamağını yalvardığı həmin sənədi çıxartmışam. Və yüzlərlə bunlar elə bilirlər ki, KGB-nin arxivini gizlədim. Bəli, mən birinci şəxs deyildim. Əgər Heydər Əliyev istəməsəydim, mən KGB-nin arxivini aça bilməzdim. Ancaq bəli, mənim üçün müəmmü olan, şübhə olan, haradasa taş ki, şübhələnmişəm, ən azı fikirləşirəm ki, mən zənni cüman eləyirəm də, günaha girə bilərəm. Mən girmişəm, mənə lazım olan orada sənə, o cümlədən Əbülfəz bəyin əl yazısı, hər səhifəsinin altında imza olanı mən çıxartmışam arxivlərdən. Və bunlar elə bilirlər ki, arxivləri itiriblər. Əgər bunlar bilsəydi ki, bən o 75-ci Əbülfəz bəyin təbliğat var. Nemət Bey, 2 dəqiqəniz qalıb. Nemət Bey, 2 dəqiqəniz qalıb, nəzər alın və yekunlaşdırın. Bəli, mən bunlar bir mənalı şəkildə deyirəm ki, əgər bilsəydilər ki, Xalq Səhifəsinin həmin liberal qanat başda Əbülfəz Əliyev o arxivlərdən salama çıxar. O arxivlər açılsa bunlar agent kimi çıxmayacaq. Azərbaycan xalqının 100% keç o arxivləri bir gün saxlamazdılar. O arxivləri açmaq səlahiyyəti məndə olmayıb. Ancaq mən prezident aparatında işlədiyim müddətcə girmişəm və lazım olan sənədləri özüm üçün dəqiqləşdirmişəm. Ancaq mənim arxivi açmaq səlahiyyətim olmayıb. Və onda da qərara gəlmişəm ki, bəli, mənim şübhələrimdə yanılmamışam və bunların hamısı agentur olubdur və ona görə də arxivi gizlətdilər, KGB-nin arxivlərini açmadılar və Pənah Hüseynov mənim gedib ki, uşaqlıqda at oğur olmuşam. Belə bir faciə bir şey araşdırır mənə əleyhmə və o arxivlərdə mənə əleyhmə niyə kompromatlar çıxartmadınız? Açaydınız, mən deyirəm, bax bir daha deyirəm, bir Azərbaycan tarixi. Azərbaycan tarixi nə akademiyada deyil, nə tarixin üstündə deyil. Azərbaycanın real tarixi, o cümlədən Milli Azadlıq Hərəkətinin tarixi KGB-nin arxivlərindədir. Bu adamlar da agent olduqlarına görə o arxivləri açmadılar, haqdan gizlətdilər. Sonraki gələn hakimiyyətdə həmin agentlərdən bu günlərdə istifadə edilir, ona görə də açmadı. Yəni, mənim açmaq imkanım, səlahiyyətim olmuyor. Ancaq o dövrdə aparatda işlədiyimlə, Heydər Əliyevlə yaxın isti münasibətimlə istifadə edərək həmin arxivlərə girmişəm, həmin arxivlərdən lazım olan informasiyaları götürmüşəm və bunları da bir mənə 100 zərrə qədər şübhəm yoxdur ki, həmin arxivlər açılanda hər əlahəzlər haqqı olacaq ki, bütün detalları ilə Xalq Səhifəsi necə yaradılıbdı, agenturan eləyi necə doldurulubdu, bunlar kim tərəfindən verbaf qodurublar, hamısı oradadır. Yəni, bütün təfərrüatına qədər var. Bunlar elə başa düşürlər ki, arxivləri itiriblər. Yox eləyiblər, indi arxivlərdə heç nə yoxdur. Və təkrar edirəm, bax 88-ci Milli Azadlıq Hərəkatı dövründə KGB-nin Milli Azadlıq Hərəkatına qarşı təşkil edir. KGB şəbəkəsi agentura bu gün dəyişdir. Biri ekspert adı ilə, biri politolog adı ilə, biri siyasi ilə. Bu günlərdə siyasi səhnədə Pənah Hüseynovda başda olmaqla bir tərəfdə Milli Azadlıq Nemət Pənahlılar var, Etibar Məhmədovlar var. Sual verir. Bunlar hakimiyyətə gələndə niyə arxiv açmır? Niyə Nemət Pənahlını həbs elədilər? Niyə Mülalimi həbs elədilər? Nemət bəy, siz arxiv vaxtınızda istifadə edirsiniz. Sizin sonunuzu qanunun arasına, qanunun arasına sizin də məhkum edəcəkdir. Etibarı da öldürəcəkdir. Zəhimi də öldürəcəkdir. Hamı da məhkum edəcəkdir. Mən sual verirəm. Hakimiyyəti ələ alan Pənah Hüseynov, cəhdə hakimiyyəti. Niyə Nemət Pənahlını məhv etməkdə maraqlı idi? Milli Azadlıq Hərəkatını təkrar edirəm. Bunu özlərinin sizi gedirəm. Azadlıq simvolu adlandırdı. Peyğəmbər adlandırdı, adamı məhv etmək istəyirdilər. Niyə? Səbəb nə idi? Onları dediniz, artıq demişsiniz də. Xahiş edirəm, Nemət bəy, üzr istəyirəm. Sizin 2 dəqiqədə özünüzün vaxtınızdan artıq danışdınız. Və mən sizə demişdim, 2 dəqiqədə sizin vaxtınızı...
vaxtınızın bitməsində 2 dəqiqə qalmışdı. Mən sizə dedim ki, yekunlaşdırın sonuncu vaxtınızdır və siz öz efir vaxtınızdan tam istifadə etdiniz. İndi son olaraq da mən Pənah bəyə xahiş edirəm ki, artıq olmasın 14-5 dəqiqəsinə 2 dəqiqə əlavə olunacaq. Yekunlaşdırsın və tamaşaçılarımızı daha çox yormayaq, sağollaşaq. Lazım gəlsə başqa bir mövzuda yenidən bir debat təşkil edəcəyik. Buyurun. Demək, mən birinci bu keyfi alam etdim mənim tərəfdarım. O cümlədən milli müdafiə strası necə yaranıbdı? O cümlədən o 13 yanvar mitingi nə idi? Mən bunların hamısına bütün incəliklərinə qədər aydınlıq gətirməyə hazıram. Birinci. Birinci, bura bax. Buyurun. Milli Pənah Hüseynin Milli Azadlıq Hərəkatına, Xalq Hərəkatına, Xalq Cəbhəsinə və ilaxıra. KKB və yaxud hər hansı digər xüsusi xidmət orqanı tərəfindən, ya partiya orqanı tərəfindən. Agenturaya dəstək verdiyinə görə, bu millətin boğazına çəkdiyinə görə, Əbülfəz bəylə mənim münasibətimin pozulmasında səbəb bu olub. Əbülfəz bəylə faciəsi bu olubdur ki, Ehtivar Məmmədovu qoyubdu, Nemət Pənahlını qoyubdu, Miralimi qoyubdu, sənin kimlərinə alfalanıb, tarix səhnəsindən geliyor. Demək, sənin niyə biz qarşı-qarşıya çıxmışsın? Niyə bu günlərdə qarşılaşıyor? Pənah Hüseynin və digərlərinin, yəni adı çəkdiyi, konkret o qanat dediyi şəxslərin hər hansı birini, o cümlədə şəxsən mən özümü deyirəm, xalq hərəkatına, milli azadlıq hərəkatına, demokratik hərəkata, istər xüsusi xidmət orqanları tərəfindən, istərsə də partiya orqanları tərəfindən, ya hansısa başqa bir tərəfdən soxulmasını agent kimi və yaxud adam kimi soxulmasını təsdiq edən hər hansı bir dəlili sübutu varsa. Var. Bax deyirəm həmin mən qoymuşsa şərəfsiz və namussuzdur. Bura təkrar edirəm. Xəstəxanada yatmışam. Bunu siz Türkiyədə bu gün nədə sən səs çıxarırsan? Təkrar edirəm. Türkiyədə dünyaydı. Bunu mən arxivdə idi. Nemət bəy da daxil. Mən hardan bilirdim? Hardan bilirdim və bunu cəmiyyətdə niyə yayırdın? Türkiyədə niyə yayırdın? Mən deyəcəm. Demək, bir daha təkrar edirəm. İcazə verin danışsın. Bir daha təkrar edirəm. Əgər nəyi varsa, o dediyim nəyi ki KGB, partiya orqanları başqa hansısa bir şəkildə mafiya, klan və s. Demək, ora yerdirilməsi, onlara xidmət eləməsi, məlumat verməsi, nə bilim, nə formada ən belə müşəkkə varsa, onu ortalığa qoymayan şərəfsiz və namussuzdur. Bunu yalan deyəndə şərəfsiz, namussuz və alçaq. Bu bir. İki. Əgər yalan demirsə, təbii ki, özlərinə götürməz. Nəyi də vas qoysun ortalığa. Bu bir. İkinci, Əbülfəz Elçibəy barədə orada nəsə göstərdi. Bir tərəfdən deyir ki, Əbülfəz Elçibəyin faciəsi filanı, digər tərəfdən sənəd göstərir ki, Əbülfəz Elçibəy iltizam veribdir. Elə mi? Oxu, orada görə, orada iltizam söhbəti var. İltizam nədir bilirsən sən? Orada KKB ilə... Məhəmməd Hatəminin dediyini deyirəm ki, Əbülfəz ona deyib. Bu ərzədə göstərirdi. Bu həmin ərzədə Əbülfəz bəy 75-ci ildə həbs ediləndə bunu partiyadan çıxardıblar. Bu çox açıq şəkildə etiraf edir ki, səhv edibdi, piyano olub bu şeyləri danışıbdı. İndi ona partiya KGB-nin generalına, o vaxtı sədrinə ünvanlayır ki, ona imkan verin, onu partiyada saxlayın. O Leylinə sədaqətini, Leylin yolunu davam elətdirməkdə partiya şeyini davam elətdirir. 75-ci ildə ki, həbsindən yazdığı ərzədən. Ay qardaş, bu deyilən sənəd 93-cü ilin, səhv eləmirəmsə, noyabr ayında Əbülfəz Elçibəyin Krasilnikova məktubu adı altında. Dövlət qəsdində, Azərbaycan qəsdində dərc olub. Yəni bu güya sensasiya verir ha. Çünki və elə də təqdim elədi ki, hətta o təqdim olunan sənəddə bu ərizə yox. Məsələn, bağışlanma haqqında, cəzanın yüngülləşdirilməsi haqqında və s. haqqında yox. Agent iltizamdır. İltizam sözünü işlətdi bu adam. İndi gəlirəm. İltizam sözünü mən Fatəmiyə mən dediyi sözdə dedim. Mən deyirəm bu ərizədir. Yəni, o sənədin mən yazdığı ərizədir. Təşəkkür edirəm. O sənədin və kamu partiyasının o başqa 2017-ci ildə sən o sənədin axırıncı dediyin sənədin
aklınızı ablasını çap edeyim. Elçi Bey KGB agenti diye yaymışsan. Var o 2017'de. Neyse meydanda vesairede yayılı bu. Gelirim o konkret yani ben Elfez Elçi Bey olan yerde ben her şeye aydınlık ve şeffaflık meselesinde %100 razıyım. Bir daha teşekkür ederim. Hatta o deyilen senedi Elfez Elçi Bey'in yazıfsa. Ve o senedin özde dikkatle baksalar o senedin ben de görmüşüm Nimet Penahlı'nın o kopyasını dediği. O senet deyilene göre ben bilmirəm. O senet güya məhkəmə materiallarındadır. Heç bir iltizam, xüsusi gizli, məxfi və s. deyil. Güya məhkəmə materiallar. Üstlərinə baxsa orada bir səhifələr də qoyublar. O ciltləri səhifələyəndə özün məhkəmədə iştirak eləmiş. Bu bir. İkincisi, həqiqətən o Kasilnikova məktub deyilən sənədçi 93-cü ilin noyabrında Azərbaycan qərisində dərc olunubdur. Eynən onun o, mən axırıncı dəfə yenə sizdən sonra bir baxdım gördüm ki çap eləyib o axırıncı cümlələrini oxuyub. O cümlələrlə 93-cü ildə Azərbaycan qərisində olan mətin üst üstə düşür. Əlifəz Elçi bəy o vaxt sağ idi və bu məsələyə mən səhv eləmirəmsə axı belə olmaz adlı yazısında birbaşa ya dolayısıyla cavab veribdi. Oxucular o Elçi bəyin demək birinci cildində bizim dərc elədiyimiz həmin axı belə olmaz demək adı altında gedən məqalədə oxuyub baxa bilərlər. Bu işin ikinci tərəfi. Üçüncüsü həmin sənədin axırıncı dediyi cür hətta o sənəd Elçi bəyə aid deyilsə belə onun üstünü oxusunlar. Əbülfəz Elçi bəy orada Azərbaycan SSR-dən ayrılmalıdır. Cənub İrandan ayrılmalıdır. Bütün Azərbaycan olmalıdır. Azərbaycan xalqının assimilasiyasına qarşı falan falan tədbirlər görülməlidir. Turan Azərbaycan mərkəzində Turan dövləti yaratmalıdır. Xalqın sosial demək istismarına son qoyulmalıdır. Azərbaycan dili dövlət dili olmalıdır. Milli tariximiz, milli psixologiya öyrənilməlidir demişəm deyə böyük bir dəhşətli bir sənəddir. Sözün açığını deyim ki, o sənəd hətta doğruluğu ispat olunsa, bu Əbülfəz Elçi bəyin 60-cı illərin sonu 70-ci illər dövründəki fəaliyyəti, təbliğatı, apardığı iş, ideolojisi haqqında çox mükəmməl bir təsəvvür yaradı. Bu işin bu tərəfi. Əbülfəz bəyin kölgəsində gizlənmə. Mən Əbülfəz bəylə dinçiyinə savaş vermişəm. Sən nankorsan, Əbülfəz Elçi bəyin haqqında ədəbsiz, ləhəbəsiz, şərəfsiz şeyləri həmişə gəlinsən. Demək, gəlinən Məhəmmət Atəm məsələsiniz. Mən Əbülfəz bəylə çiğin-çiğinə savaş vermişəm, Əbülfəz bəyin xalq cəbhəsinə sədr olmağında bir nömrəli rol oynamışam. Məhz Əbülfəz bəy, həmin KGB-nin agent, KGB-nin təsiri ilə mi, Moskvan təsiri ilə mi? Bizə arxadan zərbə vurub sənin kimi adamla əməkdaşlıq etdiyinə görə, isaları prosesə gətirdiyinə görə Əbülfəzlə biz bütün işləri qırmışıq. Səbəb o. Əbülfəz bəyin milli adam olduğuna heç kəs edə bilməz. Mən də heç əgər Əbülfəz bəy altı milli adam deyil, indirəm. Arada deyir ki, Turancı deyil. Əbülfəz bəy türkçü Turancı olan Əbülfəz bəy hesab elədi ki, KGB agenturasına arxalanmaqla hakimiyyətdə qalacaqdı. Nemət Pənahlı ilə. O da onun faciəsi oldu. Sakin, o da onun faciəsi oldu. Əbülfəz bəy ilə mənim aramda olan münaqişə, narazılıq, ziddiyə sənlərindən İsaların arifacıların üzərində olubdur. Və biz də ayrılmışıq. O sizi seçdi və özü də tarixi faciəsində yaşadı. Əbülfəz Elçi bəy Azərbaycan tarixinin ən şərəfli insanı kimi əbədi yaşayacaq. Yok. Sənin kimi yox. Demək gəlirəm. Gəlirəm Məhəmməd Hatəm Bayram. Tarixə necə düşməliyim? Necə düşməliyim? Sakit ol görüm. Buyurun. Demək Məhəmməd Hatəmiyə istinadən dediyi məsələyə görə Məhəmməd Hatəminin kitabı hamıda var. Orada Əbülfəz demək Elçi bəyin o iltizam filan dedi. Heç nə yoxdur deyir. Yalan danışır gözünü sizdən. Çünki nifrət edir Elçi bəyə. Onun bunun adı ilə də demək istəyir onu qaralayır. Orada belədir. Mən sənə xadalayım gedib baxarsan. Bu da belədir. Əbi sakit ol. Yalansızsa nesən? Saxtakar, savadsız, primitiv. Hatəmi nə yazır? Hatəmi mənə dediyim sözü demişəm. Acı Həqiqətlər kitabında onun vurğusu var. Ancaq Hatəmi mənlə konkret olaraq... Biraz əvvəl, əkşi. Ağabey, sən... Ağabey, tutma düşdüyü, sən dedin ki... Deməli, sən dedin ki, Acı Həqiqətlər də deyib bunu. Acı Həqiqətlər də, bəli, onun orada eyhamı var. Mən orada səhəb çatıb deyirəm ki, nədə deyir. Səndən fərqli olaraq mənim yaddaşım da yaxşıdır. Təhsil savadım çoxdur. demək orada belədir. O məsələ belə qoyulub ki, Əlifəz Elçi bəyin çənli belə dəvət olunması haqqında heç bir demək orada məsələ yoxdur. Bu bir.
Müfettiş Esfen Göğe hatta dedi sədir devlet olması vesaire. Sadece olarak orada Müfettiş Elçi Bey'in hapisten çıkandan sonra pasif siyaset apardığın qeyd eləyibdi Hatemi ve deyir mən soruşdum ki niye göre fəal siyasetle məşğul olmursan, o dedi ki mən TQB'den hapisten azad olunanda siyasi fəaliyyətlə məşğul olmamağım barədə söz vermişəm. Yani böyle bir ifade var orada. Yani bunu sen de burada bir daha sen yok icazı sen ise burada güya iltizam vermişim falan vermişim diyerek. Ha tabii. Şimdi sen dikkat et. Sen bir adamda elementar ahlak olan siyasi ahlak ve apenent ahlakından izah tutam. O bir ahlakla işim yoktu. Demek sen Ramiz Qəmbərov vefat edip onun adından deyirsən ki, dedi ki, İsa Qəmbər ve Fəna Hüseyin xaindir. Əki, mən Aydın Məmməd ondan, Dilara xanımı 7-ci günün, 2 gün qabaq, orada Şuşada 2 gün Ramiz Məmməd, Ramiz Qəmbərin evinde olmuşam. Mitingində iştirak eləmişəm. Məni gəzdirib, o vaxtı bu Alazanla ilk dəfə Şuşa atış yatılandı. Mən bilmirəm Şuşada sən başı olmuşsan, olmamışsan. Neysə, sən belə diri adamlardan misal gətir ki, ya onun kitabından yazısına istinad elə ki, yoxsa mənə deyib, vəfat deyib, bu doğru deyil, bu əhvada uzun məsələ deyil. Fotoqraf Osman en yakın dostudur, gənclik dostudur. İşin diğer tarafı. İşin diğer tarafı. Bir adamdır, çağırın, soruşun ki, düz dedim, səhv dedim. Mənim fikrimi təkrar edirəm. Təhrif edirəm şu formada demem. Hatəmin mənə deyib ki, Əlizov mənə belə deyib. Tağı Əhmədov demişken burcutmak lazım diyor. Mən dedim ki, sən dedin ki, mənim evimi satığa koymuşam ki, o kitabı çap edeyim. Mən de sana dedim ki, Nemət, o yuxarıda toxundun o mesele. Toxundun ki. Hazırda ben hazır verim, kitabı çap edeyim. Ulan az, sağlığı ve kismet dedim, milyonluq ev kişisən deyilənə görə. Elə onun bir sumadı, bir kutu. 10 milyona bak, mən sənə sual verim. Mən həmin evi 100 min olsun. Ev 100 min olsun. Axı, yəni mən sənin yalan danışdığın var. Sənin saxta danışdığın diqqəti gəlmirəm ki, sən dedin ki, sən bu kampaniyanı aparsan, sən hardan bilirdin ki, mənim qohum qardaşımın çoxu bilmir ki, mənim ev fikirəm. Sən hardan bilirdin ki, mənim ev olmaq istəyirəm? Sənin qohumunda bizim partiyanın bir üzvü yaşayır. Mənim qonşuluğumda adam yaşamır, yalan deyirsən, gözü içinə qədər yalan deyirsən. Qonşuluğunda dedin pazandaqdan söhbət ki. Yoxdur. Yoxdur orada yaşayış yoxdur orada. Mən indi istədim yerdə. Qulaq as, sən görüm. Əbi hər şey bitər və səninlə bu barədə biz dəfələrlə debatda danışmışıq. Yox, heç söz deyirəm də sən ən azı bax bu şeyi yayırsan saat indi. Mən qardaş sən dedin ki, güya sənin pulun yoxdur, evi satmaqsan. Bir tərəfdən deyirsən ki, Nemət Pənalıya 5 milyon dollar hakimiyyət pul verdi. Yəni o ev nədir ki, 5 milyona başa gəlir. Sonra da deyirsən ki, bu ev fikir yarımçıq qalır. Ona görə mən 89-cu ildən sizlə bu davanı aparım. Ona görə bu danışır ki, hakimiyyət buna nəsə versin. Ora bura sarım. Sən bayaq dedinmi ki, evi satığa qoymuşsan kitabı çap eləmək üçün? Deyirəm, mən 97-ci ildə mən dediyim fikri cümləm budur. Mən 97-ci ildə kitabı qutarmışam. 97-ci ildən də, 97-ci ildə də xalqa müraciət eləmişəm ki, bu kitabı çap eləmək üçün mənim maddi imkanım olmadığına görə evimi satışa qoymuşam. 97-ci ildə mən bu çıxış eləmişəm, müraciət eləmişəm. Allah başından töksün, indi kifayət qədər indi çap eləmək üçün. 97-ci ildə deyiləm bu fikrim, mən 2021-ci ildə patandaqda ev kiməmin nə aidiyyəti var? Mən sənə sual verdim ki, bax, mən sual verdim ki, bəli, mənim maddiyim ki, indi tutaq ki, mənim 4 uşağım Türkiyədə oxuyur. Mən onun pul, vəxtdə ev tikirəm, evim orada yarımçıq qalıb. Niyə? Çünki mən uşağımın pulunu ödəyə bilmirəm, məktəb pulunu ödəyə bilmirəm, evi yarımçıq qoymuşam. Zəruri işlər var. Bəli, mənim bu günləri, yox, zəruri iş mənim bu günləri. O qədər zəruri mənim uşağımın oxumağından. Mənim uşağımın oxumağından. Bu kitabın okunması. Nemət Bey, bu qədər zəruri işlərim mən kitabı bağlayarsam. Mən üzr istəyirəm. Mən bu kitabı 10 dəqiqədə qarşılaşdırmışam. Mən kitabı verməyə hazıram. Mən kitabı verməyə hazıram. Sən kimə istəyirsən ki, çap edin. Mən eləyərəm onu. Ruslan Bey, mən niyə görə bu sualın üstündə belə bir sürüşmə yazmışam da, kafa görə yazmışam da, mən o kitabı onun üstündə deyəndim. Nemət Bey, siz 10 dəqiqədə qarşılıqlı şəkildə danışırsınız, Nemət Bey. Mən əvvəliyyət yolsun kitabında, həmin Pənah Hüseynovun dediyi ki, bütün incəliklərinə qədər
cümbəcün, saat ba saat, anbağın, prezident başlatmanı defa verdiğim güne kadar yazmışam. O zaman bu kitabı yazmışam. Mənim bir dəqiqə vaxtını xaric edirəm, sonra bağla. Mənim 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 Onun sesini bağlayayım. Ben deyim sonra ona söz verim. Demek ben yok, ben bu meselen. Yok, Bey, Pənah Bey, ben sizden de xahiş edirəm. Sizin de telefonlarınız var. Bir dəqiqə, iki dəqiqə sözünüzü yekunlaşdırın, izləyicilərimizdən sağ olacaq. Nemət Bey, çox xahiş edirəm, artıq dərəcədə az da olsa xətrim varsa müdaxilə eləməyin, yekunlaşdıraq. Bir dəqiqə də sonra mənə söz verəsən, fikrimi yekunlaşdırmaq. Mən bu məsələni demək təsadüfən üstünə gəlmədim. Məsələ orasındadır ki, bu Nemət Pənahlının bu cür demək debatlarını izləyən bir sıra dostlar mənə belə bir maraqlı bir qrafiki qoydular ki, hər təxminən 7-8 aydan bir Nemət Pənahlı çıxır, özü də onu heç kəs dəvət eləmir, zəng eləyir ona buna, deyir, mən efirə çıxmaq istəyirəm. Xalq cəbhəsinin, Xalq cəbhəsi rəhbərliyinin, Xalq cəbhəsi hökumətinin, Əbülfəz Elçibəyin haqqında ağzına gələn danışır, sonra bir 7-8 ay susur. Və biz də bu qrafikdə öyrənənlər dedi ki, bu pul məsələsi ilə bağlıdır. Ya bu sifarişli çıxır, ya bu sifarişli çıxır ki, mən elə deyə bilmərəm. Ya da onun haradansa dedi, alacaqları var. O çətinliyə düşür tikintisində və öz dediyi kimi başqa maddi problemlərində. Ona görə də mən laf əvvəldə verilişin dedim ki, ilin günün bu vaxtında bu cür böyük problemlər xalqın, vətəndaşın, ölkənin, dövlətin, siyasətçilərin qarşısında durduğu məsələlər olduğu halda bu məsələlər barədə yox, Nemət Pənahlı çıxır 1000 dəfə 10.000 dəfə təkrarlədiyi eyni şeyləri gündəmə gətirib danışmaq istəyir. Bunlar sifarişlidir. Nemət Pənahlının, mən onun birbaşa siyasi sifariş mənasında demirəm, Nemət Pənahlı o fikri təsdiqləmiş oldu ki, bugünkü verilişində də. Məqsəd burada sadəcə olaraq özü dediyi kimi maddi çətinliyini, maddi tələbatını ödəmək üçün ki, çıxıb xalq cəbhəsinə, xalq hərəkatına, onun liderlərinə, demək, Əbülfəz Elçibəy başda olmaqla böhtan qaralama atsın və yenidən diqqət cəlb edib dediyi kimi maddi ehtiyaclarını həlləsin. Bu bir daha mən buna əvvəl biraz tərəddüd eləyirdim inanmağa. Sözün doğrusu xeyli dərəcədə inandım.